Salam, hər vaxtınız xeyir olsun. Bugünkü vloqda hamınızı xoş gördük. Bu yemək yumurta deyil, pendirdir. Tomatın, pomidorun içərisində yaxşıca əzmişəm. Biraz bazarlıq etdim, ət aldım, ciyərlə ürək aldım. Onları əvvəldən yudum, biraz suyunu axmasını gözlədim və belə doğrayıb hazır ət maşından keçirdib, hazır belə qoyuram və biraz duz da səpirəm. Çünki belə asan da olur. Yəqin hamınız da belə edirsiniz. Ümumiyyətlə lobyanı, noxudu, yəni hər bir şeyi bilirəm, indi çox qadınlar elə edir. Yəni əvvəldən bişirəndə mənə çox asan da olur və həmçinin əti də belə böləndə çox asan da olur. Ya keçirdib qoyanda, ya kotlet edərsənsə belə əti keçirdəndə, hazırlayanda rahat olur. Geçen bazar günü mən bazara gedəndə inanın bazar od tutub yanır həqiqətən də. Yəni heç kartova, soğana yaxın durmaq olmur. Çox bahalıq, yəni meyvəyə yaxın durmaq olmur. Yəni dəhşət bahalıq idi. Bilmirəm bu mart-aprel sezonlarında eləmi olur? Yəni biraz meyvələrin qıt vaxtı olub bəlkə. Yəni çox bahalıq. Bir dənə göyərti ucuz idi vəssalam. Yəni kartof 1.80-ə, 1.50-yə. Yəni mən tez-tez bazar dükan işlərindən başım çıxır deyə, yəni hər dəfə gedirəm deyə mən o qiymətlərdən haliyəm və ona görə mənə çox baha gəldi. Yəni bazar o tutub yanır həqiqətən də. Çünki ən azından kartof, soğanı heç olmasa ən bir kasıb ailə belə alıb çıxıb qayıda bilər, amma soğan 1 manat 50 qəpikdən, kartof 1.50, 1.80, 1.60, yəni çox bahalıqdır, dəhşət. Hər dəfə yağ məsələsində də belə qalıram. Keçən dəfə kənd məhsulu aldıq. Kilosu 20 manatdan nəhə yağı. Bir dəfə də 15 manatdan endirmə düşmüşdü. Bravodan almışdım. Kərə yağı, Türkiyənin nəhrə yağı. Dadı qəşəng idi. Yəni hər yağa da yaxın durmaq olmur. O gördüyünüz vitrimdəki yağların əksəriyyəti soya yağıdır, yəni palma yağıdır. Yəni ziyanlıdır. Ümumiyyətlə yediyimiz qidalar insan bilmir marketə gedəndə nə alsın ki, həm uşağı doysun, həm ailə yesin, həm sağlamlıq olsun. Yəni hər bir şeyin tərkibinə bir ziyanlı bir qatqı qatılır və ona görə də valla xəstəliklər baş alıb gedir. Allah özü qorusun hamımızı. Ailə var, maaşını alan zaman bir yolluq məsəl üçün 200 manatlıq bazarlıq edir və çünki o hər deyən marketə gedə bilmir. Çünki işləyir, axşam yorğun gəlir. Amma bizdə kartof soğan bazarlığı, tərəvəz bazarlığı elə olsa da gündəlik mən marketdə gündəlik girirəm, bir gündən bir. Yəni olmayan nəyimiz yoxdursa, mən o formada biz alırıq. Yəni optavoy bazarlıq etmirik. Çünki mənə belə də sərf edir. Mən uşaqları məktəbə hazırlığa qoyandan sonra bu formada gedirəm, rahat arxayın gəzirəm, beynimdə hesablayıram və sərf edirsə alıram və bazarlığı edirəm. Persili 4 manat 80 qəpikdən aldım, endirimli. Mən çox vaxt qab yuyan bundan işlədirəm, 2 manata. Dəmir aldım 30 qəpiyə, maçaqları 20 qəpikdən aldım. Bunu mən Almarketdən aldım. Bu qədər dadlıdır. Yolüstü Almarket bizdə yoxdur deyə mənim hər deyən yolum Almarketə düşmür. Bugün mən Almarketə keçmişdim. Bu peçenyalar o qədər xoşuma gəldi. Biri moruqludur, biri də kakaoludur. Yəni 1 manat 20 qəpiyə aldım, endirimli. Çox dadlı.
Bir də bu firmanın, Aydın firmasının şokoladı, xurmalı şokoladı. Yəqin ki, hamınız yemisiniz. Bu şokolad həmişə 10 manat, 11 manat olur. Amma baxdım ki, 460 qramlıq parıqası 3 manat 50 qəpiyə, yəni sərf etdi mənə. Bu arada Trendyoldan mən Madame Coco'dan çikolata sinədəsləri sifariş vermişdim. Birini qonaq gedəsiydim bir ailəyə. Onlara aparasıydım. Elə apardım, verdim. Çəkiliş edə bilmədim sizin üçün. Birini də xoşum gəldi, özüm almışdım. O da elə oldu ki, ikisini də hədiyyə verəsi oldum. Birini həqiqətən də, baxın bunu özüm almışdım, qırmızı rənglisini. Amma o birisi mal üçün birinci çıxartdığımı həqiqətən də qonaq getmək məqsədilə almışdım. Və ikisini də bu açıq çıxdı. Bir özüm alsın götür. Video var geldi. Bak ofisine. Bunu çəkəsən açıq. Yoxsa bir. Adam bu sevdim. Bak çayda şey. O da özünə açıq. Ana güzel bir şey. Mən bence öyle hoşum gəldi, var diye. Dəvətənə boyunu seçmişdim. Böyle hədiyyə etdim. Mübarəkdir hər biri. Böyle. Bu arada mən xaş balkonda bişirirəm. Axır kimi çəkmədim sizə, amma bunu 3 dəfə də suyunu atandan sonra axırda raspyotla, lavrovlislə bunları belə qaynatdım çöldəki balkonumda. Və əslində axşam yeməyimiz bizim balıq pilavı oldu. Pomidorlu, sarımsaqlı, dəfnə yarpaqlı, yəni nə deyim sizə, hər bir şey var da, biberli bu yeməyin içərisində çox dadlı oldu. Göz haqqınızı halal edin. Amma uşaqlar çox da yeyən deyil deyə onlara da belə düyü ilə bulgur aşı dəmləmişdim, lobyalı. Belə. Sağ olun, abunə olmağı unutmayın. Gələn vloqlarda inşallah görüşərik.